Dəyərli dostlar, biz elan vermişdik ki, yanvar ayında sürət qruplarımız fəaliyyətə başlayacaq. Biz artıq online qruplarımızdan vaxtları təyin elədik və dərslərə başladıq. Qaldı əyani qruplarımız. Əyani qruplarla da inşallah ya sabah ya da bir gün vaxtları qururuq və salam dərslərimiz başlayır Allahın izniylə. Siz bu qruplarda nə öyrənəcəksiniz, onu öncə deyin və yeri gəlmişkən online olaraq da qoşulmaq üçün gec deyil. İstədiyiniz zaman qoşula bilərsiniz, amma söhbət proqramı çatdırıb-çatdırmamaqdan gedir ki, gecikməyin. Əyani qruplarda siz nə öyrənəcəksiniz, onu məlumat verim ki, hələ vaxtı təyin edəcəyik. Deməli, siz kursa gəlirsiniz, biz sizinlə vaxtlarımızı qururuq və dərsə başlayırıq. Proqramı əvvəldən sona qədər hamısını sizə tədris edəcəyik inşallah. Bu necə mümkün olur? Məlim, siz bütün proqramı başlayaraq necə keçə bilərsiniz? Necə olur? Deməli, biz hər mövzu üzrə 300-500 test işlətməyəcəyik. Hər mövzu üzrə sizə yalnız seçmə testlər verəcəyik. Onunla da siz tam rahat öyrənəcəksiniz. Yəni, həm asan suallar yox, ya sınaq, sınaq, nə biləm, dayaq, belə şeylər yox. Sizə lazım olan faydalı şeylər keçəcəyik. Yəni, 50 dənə test işləyəcəksən, bu 50-si də imtihan tipli sual olacaq. Çətin də yox, asan da yox. Ki, bu zaman sən lazım olan sürətlə hazırlaşa bilərsən. Biri var 200-300 test işlədən, bunun içərisində yalnız 10 dənə sambal test olan. Biri var ki, 30-40 dənə test işləyəsən, bunun ən azından 90% sənə lazım olan test olsun. Hansı daha yaxşı? Təbii ki, bu dediyim. Əminəm ki, bu formada hazırlaşsan, siz rahatlıqla imtihana qədər proqramı tam çatdıracaqsınız. Eyni zamanda mətnlər də tam imtihana uyğun formada hazırlamışıq ki, hər dərs mətn işləyəcəksiniz. Və fevral ayında bəlkə də hər gün sizi kursa dəvət edəcəksiniz. Yəni, mən buradan qovacam, siz o tərəfdən çıxacaqsınız. İnşallah yəni, proqramımızı tam çatdıracaq. Amma bir şey unutmayın ki, dostlar, yəni, mən hər birinizin tələb olmağını çox istəyərəm, hər birinizin bizlə hazırlaşmağını çox istəyərəm. Amma yəni, sizin müəyyən qədər bazanız olmalıdır ki, biz sizə 2 ayın ərzində proqramı tam ötürə bilək. Yəni, sən hələ də təsiri yaldan xəbərin yoxdursa və çıxışlıq alırsan, sifətdə bilirsənsə, bu zaman sənin üçün bu alınmayacaq bəri başdan. Deyim, çətin olar yox, alınmayacaq deyim açığı. Elə şagirdlər online bəlkə də hazırlaşa bilər də, hər gün qoyar bir videonun qarşısına hazırlaşır, bəlkə də bu mümkün olar. Amma əyani olaraq bunu etmək elə bilirəm ki, mümkün olmaz. Amma yəni, üzərində işləyən sistemli şagirdlər bu qrupdan yetərincə faydalana bilərlər. Hələlik bu qədər. Sağ olun.